Ermənistanda keçirilən növbədən kənar parlament seçkilərində səslərin sayılması prosesi başa çatıb. Ölkənin Mərkəzi Seçki Komissiyasından verilən məlumata görə başnazir vəzifələrini icra edən Nikol Paşinyanın Vətəndaş Sazişi Partiyası səslərin 53.9%-ni toplamaqla qalib gəlib. Ermənistanın ex-prezidenti Robert Koçaryanın Ermənistan bloku isə 21% səs toplayıb. Çiçəklənən Ermənistan 3.9, digər siyasi qüvvələr isə səslərin 15.7%-ni toplayıb. Qeyd edək ki, Nikol Paşinyan Sünik və İrəvan da daxil olmaqla Ermənistanın bütün bölgələrində qalib gəlib.